Rəsul Fənzal ki, yazır ki, keçmişə güllə atanı gələcək topa tutar. Mən keçmişə güllə atmaq fikrində deyiləm. Amma qeyd etmək istəyirəm ki, bayırda 2012-ci ildir və biz 19-cu ili müxalifətdə qarşılayırıq. 19 il bir qəhrəmanın ömrüdür. Biz bu 19 il ərzində həmişə uğurlarımızdan danışmışıq. Amma çox təəssüflər olsun ki, bu qədər böyük potensiala malik olan, intellektual potensiala malik olan partiya çox təsadüf hallarda öz səhvlərini təhlil etməyə cəhd edib. Mən təhlil və o məsələlərin geniş formada müzakirə açılmasında burada imkan yoxdur, reqlament imkan verməyəcək. Mən amma vurğulamaq istəyirəm ki, və bu son ilin nəticəsində gəldiyim əminliyi sizin diqqətinizə çatdırmaq istəyirəm. Mən çox təəssüf edirəm ki, indiyənə kimi biz müxalifət olaraq yalnız iqtidarın cızdığı çərçivə daxilində fəaliyyət göstərmişik. Çox təəssüflər olsun ki, bu çərçivədən kənara çıxmağa çalışmamışıq. Və çox təəssüflər olsun ki, bu gündə biz müxalifət olaraq yalnız və yalnız razılaşdırılmış formada hakimiyyətə gəlmək istəyirik. Bilmək lazımdır ki, heç bir iqtidar tarixada hakimiyyəti müxalifətə verməyib, verməyəcək də, dünya tarixində belə şey yoxdur. Və biz bu avtoritar rejimlə bu hakimiyyəti məcbur etmək imkanında deyilik ki, bizə razılaşdırmış formada hakimiyyəti təhrib etsin. Ona görə, mən bir cümlə ilə ifadə edeyim, bugünkü gündə təsdiq elədi. Bizim razılaşdırmış formada hakimiyyətə gəlmək istəyimiz və müxalifətçiliyimiz Yeni Müsavat qəzetinin müxalifətçiliyi qədərdir. Nə çox, nə az. Ərəb ölkələri haqqında çox danışdılar. İl boyu bütün hamısı danışır. Amma Ərəb ölkəsində ən böyük meydan olan Qahirənin təhrir meydanında yüz minlərlə insan nəyə görə dindar, müsəlman insanlar nəyə görə öz xoşlarına gəlmədikləri halda belə 85 yaşlı başqa millətdən olan bir qocanın adını özlərinə şuar deyiblər. Və 100 minlərlə insan ona həmişə şuar səsləndiriblər. Cavanlar girib baxa bilərlər YouTube-a, axtarış verir ingilis dilində. İnqilabı necə başlamalı? O qoca kişinin adını necə orada 100 minlərlə insan səsləndirir? Bu onu göstərir ki, biz hələ təhrir meydanında olan nümayişlərin düşüncəsinə sahib olmamışıq. Ona görə də o demək, demokratik dəyişiklik bizdə baş vermir. Başqa formada deyim ki, aprel ayından bu yana hakimiyyətin öz yerində, müxalifətin də bu formada davranması məni bu əmliyə yətir təsəvvür, təəssüflər olsun ki, çıxarır. Bu ilin, keçən ilin əvvəlində Gənclər Tıraşı təşkilatı ilə, siz bilirsiniz ki, Tural Abbasın mənim tələbəm oldu. Mən həmişə də təxir eləmişəm bundan. Biz məsləhətləşdik ki, bir tədbir keçirəm. Və Tunis hadisələrinin sabahsı günüydü. Təsəhis bilməmişdik biz. Bu zala toplaşdıq, belə bir tədbir keçirdik. Başqan da iştirak edirdi. Əliyevə də iştirak edirdi. Hüseyin də iştirak edirdi, başqa yollaşlar da iştirak edirdi. Və onda biz Tural bəylə məsləhətləşirdik ki, yəni bu Gürcistanda, Ukraynada, Serbiyada, başqa ölkələrdə baş verən hadisələri bir təhlil eləyək ki, görək nə götürə bilərik onlardan. Və çox maraqlıdır ki, bir il ərzində o gündən bu yana mən Serbiyanın analitik informasiya mərkəzlərini təhlil eləmişəm. Ukraynanın analitik informasiya mərkəzlərini təhlil eləmişəm. Rusiyanın generallarının rəhbəri etdikləri namaqdan analitik informasiya materiallarını təhlil eləmişəm. Və çox maraqlıdır ki, bizim müxalifətdən belə rəhbərlikdən belə maraq göstərir ki, Sabri mənim niyə bu materialları maraq göstərir? Rusun analitik informasiya mərkəzində. Və bundan sonra Harvard Universitetinin materiallarını və Albert
Einstein qeyri zorakı mübarizə üsulu mərkəzinin və onun direktoru olan 85 yaşlı Gil Sharp'ın materiallarını təhlil etmişim. Və çox qeyri-adi nəticələr əldə etmişim. Nəticələr bundan ibarətdir ki, şəraiti xalq, əhali, müxalifət özü yaratmalıdır. Amma proletar düşüncəsindən, bolşevik düşüncəsindən şərait yetişməlidir ki, dəyişiklik baş versin. Şəraiti biz yetişdirməliyik. Biz yaratmalıyıq. Bununla əlaqədir. Bu materiallar bizə imkan verir ki, tam açıq şəkildə təhlil edək və ortaya qoya bilər ki, necə ola bilər ki, hər bir mütəxəssis edə bilər bunu. Necə ola bilər ki, sabir, sakit bir cəmiyyətdə, ölkədə, sözün sosial gəlirini mən nəzərə alıram. Amma texnoloji baxımdan necə olur ki, birdən partlayış baş verir. Siz bilirsiniz ki, bəzi məkanları məsələ açıqlayın və əhəmiyyətini hiss edəsiniz. Siz bilirsiniz ki, internetin mərkəzi 2003-cü il Cenevrə, onun dünya razılaşmasına görə Amerikada yerləşir. Və xüsus proqramlarla, filtrlərlə müəyyənləşir ki, bu cəmiyyətdə nə qədər insan sosial şəbəkədə iştirak edir, yazışır. Nə qədər insan siyasi mövzular üzrə yazışır. Nə qədər sözlər iqtidara qarşı yönəlmiş sözlərdir. Nə qədər insanlar iqtidara qarşı iştirak edir bu proseslərdə. İstər Facebook olsun, istər Twitter olsun, başqalar olsun. Və bununla da bu dinamikanı aydınlaşdırmaq olur ki, aydan aya, həftədən nə qədər artım gedir, baş verir. Və bu artıma görə də siyasi hərarəti ölçürlər cəmiyyətdə ki, 99-a çatdı, 2 gündən sonra 100-ə çatacaq, qaynama başlayacaq. Mən John McCain bu nəzəriyyəyə əsaslanaraq, çünki ona görə deyirəm ki, onun müsahibəsini oxumuşam USA Today-də, materialları oxumuşam Financial Times-da, başqa ümumiyyət qəzetlərində. Və orada da açıq göstərir ki, John McCain nəyə əsaslanaraq yazırdı ki, Əziz Vlad, sakit Rusiyada, Əziz Vlad, İnqilab sənin ətrafına yaxınlaşır, xəbəri yoxdur. Məhz bu hərarəti ölçüləklə bunu eləyirdi. Azərbaycanda, gənc statistikəri sizə nəzərinizə çatdırım. Hal-hazırda 490 min Facebook istifadəçisi var. Onun 50%-i 14 yaşdan 24 yaş arası. Əgər gündə işinizsə, kəsin. Yox, yəni reqlamə qədər çox 14-24 yaş arasında olan 50% təşkil edir. Bir dəqiqə əlavə bu məsələləri toparlandırır. Yox, qoy danışında. Yəni təkfir mahiyyətin bir də ki, nə təkfir və bununla, bunun davamı olaraq faktiki olaraq biz təhlil edə bilərik ki, Azərbaycanda artım aya təxminən 15 min artımdır Azərbaycanda Facebook istifadəçiləri üçün. Bir hissəsi siyasətdə kənar mövzulardan yazırlar, başqa tamamilə başqa mövzulara toxunurlar. Bunun hamısı öz yerində. Və bununla əlaqədə mən xahiş edirəm ki, bizim yerli təşkilatlar, rayonlarda, kəndlərdə, harada imkan varsa da bu sosial şəbəkəyə daxil olsunlar, bu diskusiyalarda iştirak eləsinlər. Və məhz siyasi diskusiyalarda iştirak edib, istənilən qrupa zor, xoş daxil olsunlar və oranı apamasını dəyişdirlər, siyasi yönündə. Konkret təşkilərim nədən ibarət? Konkret təşkilərim ondan ibarət ki, biz hakimiyyətin bizə cızdığı çərçivədən kənara çıxmağa çalışmalıyıq. Necə? Biz qurultayımızı ən qısa zamanda keçirməliyəm, Mustafa bəyinə tam razıyım və Arif bəyinlə namizədliyini dəstəkləyəm. Bununla yanaşı olaraq, mən təklif edirəm ki, partiyanın daxilində məhz tənqidə və təklifə açıq mühit yaratmalıdır. İki həftədən bir heç olmasa, ziyalıları dəvət edib də, bu istər texnoloji məsələ olsun, istər taktiki məsələ olsun, bu analitik mərkəzdə biz müəyyən bir təklif, tədbir, təklif ortalığa qoymalıyıq. Biz rayon təşkilatlarına təklif edirəm ki, razılıq verək, icazə verək, bəlkə də var bu reallıq, belə deyək, nizamnamədə, amma reallıqda bu yoxdur. Öz istəyərlərindən uyğun, dinç, qeyri zorakı mübarizə metodlarından istifadə eləsinlər. Və bunun davamı olaraq, mən təklif edirəm ki,
vaxtaşırı bizim müttəfiqlərlə, yəni vahid mərkəz olsun, müxalifətin, bir çox mərkəz olsun və s. bu kimi məsələlərdə biz öz mövqeyimizi qoyaq və müəyyən nəticələrə nail oluq. Mən təşəkkür edirəm diqqətinizə görə, kimsə cin şahidlə maraqlanmaq istəyirsə də sonra məndən bəzi konsepsiyalar, yəni kitab şəklində götürə bilərlər, oxumaq üçün. Təşəkkür edirəm. Ulaq bəyə söz verməmişdən, burada təriflərimiz var və başqa onların təriflini eləsin, sonra Ulaq bəyə. Buyurun başqa. Bəlli oldu ki, doğrudan da biz də dostlarımızın təriflik yazıları bizlədir və özlərdir bunları təqdim eləmək istəyirəm icazənizlə. Sadəcə Sabir bəy maraqlı məqamlara doğrudu. Bir kəlmə qısaca demək istəyirəm ki, mən 5 dəqiqə da çıxmışdım burada, kimsə dedi ki, hakimiyyətə razılaşılmış şəkildə gəlməliyik. Elə bir fikir işlədən şey olur burada ki, biz hakimiyyətə razılaşılmış şəkildə gələcəyik, gəlməliyik. Olmuyordu. Onda niyə görə Sabir bəy kimə qəzəblənir, onu başa düşmədi. Çünki yox, əgər... Rəşad, üzr istəyirəm, Rəşad bəy, Paşasoy elə bir təklifdən çıxış elədi ki, inqilablar filan, o biz təqdim elədiyimiz layihə ki, var, demokrasi tezidiyi yumuşaq yol xəritəsi, onu müdafiə elədi və danışıqlar yox edən bəzi o halda da Sabir bəy desəydi ki, filan təklif səslənir, bu təklifdən mən razı edirəm, daha mənim üçün, daha mümkün, daha aydın olardı. Yəni... Sabir bəy, özü dedi, sonra nəsə eşidir, gəlin burada. Yəni, məsələ arasındadır ki, konkret təkliflər bizim üçün çox önəmlidir və Sabir bəyin verdiyi təkliflərdən birini mən şəxsən fəaliyyət sinərdən daha təkliflərdən tərəfdarıyam ki, internetdə, sosial şəbəkələrdə fəallaşmaq lazımdır və bu bütün müsahaçlara da, rayon təşkilatlara tövsiyə edilməli ki, fəallaşsınlar. Bu, hər cəhətdən ümumi işimizin xeyrinədir. Digər təkliflər də dəyərləndirilərlər, müzakirə edirsiniz. Biz rayon təşkilatlarımızın fəallığını bizdən çox istəyən yoxdur. Amma eyni zamanda biz rayon təşkilatlarımızın hansı ağır şəraitdə çalışdığını da bilirik. Bilirik ki, azca bir toplantı keçirmək nə qədər çətin başa gəlir onlara. Ona görə də özümüz-özümüzü aldatmamalıyıq ki, biz burada qərar qəbul etsək, rayon təşkilatları fəallığı artırsınlar, müəyyən özləri tədbirlər keçsinlər. Təbii ki, keçilməlidir. Və rayon təşkilatları hansı ki, imkan tapır, güc tapır, bilir ki, eləmək mümkün eləyirlərdir. Onu da yazmaq olar, amma onu yazmaqla vəziyyət dəyişməyəcək. Önəmli olanıdır ki, doğrudan da hərəkətdə xalq iştirak eləməlidir, cəmiyyət iştirak eləməlidir. Və o qaynama nöqtəsi təkcə xarici mərkəzlərin hesablamaları ilə müəyyənləşmir. Cəmiyyət özü onu müəyyənləşdirməlidir və cəmiyyət özü qərar verib hərəkətə gəlməlidir. Təbii ki, demokratik qüvvələr, ictimai palata, müsavat bu prosesin önündə getməlidir. Yeri gəlmişkən, Mustafa bəyin də təklifi kütləvi tədbirlər var idi, hansısa formada fəaliyyətlərində daxil edilə bilər. Çünki əgər diqqət edirsə, biz onun preambulasında yazmışıq ki, 2012-ci ili köklü demokratik dəyişiklərin başlanması ilinə çevirməliyik. Bu proses başlanmalıdır bu il. Buna biz nail olmalıyıq. Və bunun da yollarından biri təbii ki, kütləvi tədbirlərdir, olur da öz əksini tapmalıdır. Mən hər halda bu mükafatlara da təqdim eləmək istəyirəm. Həqiqət Vahid qızı Mikayıl. Təbrik edirəm həqiqət xanım. Həm mükafatdan həm də ki, seçilməyi münasibət edir. Oruç Novruzov. Oruç bəy. Məlahət Mürşüdlü. Məlahət xanım buzqıran gəmi kimi yara-yara gəlir. Qalabə məsləhət bilir. Təşəkkür edirəm. Qalabə ağalar. Vale Hümmətoğlu. Vale bəyin bütün fəaliyyəti, o cümlədən
Onların zonasında istirahat edilen siyasi vicdan mensup dostlarımıza dikkatli kaymıştır. Çok önemlidir. Onu kalsaydı deme istedim. Ben onu diyecektim ama sonra yanından çıkardım. Eğer 10 dakikadan kısaksa... Yok yok. Respublikanın Karabağ'da nesilen olan bir halk artisti var. Bir defa yolda rastlaştım. Ben dedi ki Heydar Aliyev bana şöhret ordeni verir. Dedim gel ben seni bir fendi öğrendim. Onu deyirsən, olacaqsa məşhur olacaq. Dedim də, dedim içəri girəndə onu biraz təriflədin, ən əziz prezidentimiz, rəhbərimiz, filan, filan, filan. Xaç elə, mənim o şöhrət oldurmu, Qarabağda verərsən, dedim, onu demək olar. Mən istəyirdim, deyəm ki, bunu siz mənə prezident aparatında verəsiniz, dedim, birdən yaxşı olun. Sağ ol, olsun, o vaxtda başqa ideyalar da olacaq. Qalbəy bəy gəldi deyəsən. Tarif Əliyev, təzə sədələrimizdən biri. Yadıma düşdü o illər ki, 5 il, 10 il bundan əvvəl həqiqətən də müsavatın inkişafında xidmət olan insanlarla bugün yeni ilin başlanğıcında özə məsuliyyətli bir dövrdə bir yerdəyik. Və o xaricdə çox gözəl bir söz vardı, dönüşünüz mübarək olsun. Və həqiqətən də mən istəyərdim ki, həm İtisam bəyə, Rusif bəyə, Yusif bəyə, Aydə
Aydın Bey'e burada bizi yeniden partiya sədri, partiyanın rayon təşkilatının sədri kimi sıralarınıza, o statusdan daxil olanlara və yenilərin də hər birinə müvəffəqiyyətlər arzulayır. Və bu da bir yaxşı göstəricidir ilin başlanğıcında ki, bu insanlar uzun müddət müsabaqda fəaliyyətlər olubdu və uzun müddət müsabaqda xidmətlər olubdu. İndi bu məsuliyyətli dövrdə yenidən bizlə bərabərdir və inanmam ki, onların bu qərarları bizim işimizin daha da sürətlənməyinə xidmət edəcək. Ona görə yeni seçilən sədirləri də bugün səbəyin təbirincə desək, köyün yeni sədirləri də hamısını təbrik edirəm və fəqiyyətlər arzulayıram. Bugünkü məclisimizdə fəaliyyət istiqamətləri müzakirə olundu və mən fəaliyyət istiqamətlərlə bağlı təkliflərimi təqdim eləmişdim. Yeganə bir qeydim preambula hissəsində var idi ki, orada söhbət gedir bizim səylərimizdən və mən istəyərdim ki, o səylərin az olması kimi başa düşülməsin. Yəni, biz həqiqətən də müsabat olaraq, müqavimət olaraq həmişə kifayət qədər səy göstərmişik və burada demokratik institutların müdafiə edilməsi və inkişafı naminə səylərin daha da bu, deməli, məndə əvvəlki variantdır. Orada səylərin artırılmasından söhbət edir. Mən təklif edirdim ki, burada qeyd olunur ki, səylərin kifayət etmədiyini nəzərə alaraq, amma həqiqətən biz çox səy göstərmişik bu cəmiyyəti dəyişmək üçün, bu hakimiyyəti dəyişmək üçün. Ona görə mən təklif edirdim ki, səylərin nəticə vermədiyini nəzərə alaraq, yəni bu həm də ki, bütünlə bağlıdır, yalnız bizlə bağlı deyil və yeganə bir dənə qeydim ondan ibarətdir. İsa bəyən çox gözəl çıxış oldu bizim ilin yekunlarına nəzər saldıq və yekunda bizi növbətin üçün fərəhləndirən, növbətin üçün ruhlandıran hadisələr də baş veribdir. Və mən bir neçə kəlmə də istəyərdim ki, sosial-iqtisadi sahədə öz həm nəticələr barəsində, həm də ki, 2012-ci illə bağlı gözləntilərlə əlaqədar fikirlərimi qısaca sizə çatdırıb. Əvvəla qeyd edim ki, 2011-ci il Azərbaycan iqtisadiyyatı üçün ağır bir il oldu və iqtisadiyyat təsəvvür edirsiniz ki, özünün yüksək artımlar dövründən gəldi, yekunda cəmisi 0,3% artımla başa çatdı. 0,3% artım müqayisə üçün deyim ki, MDB dövlətləri üzrə orta göstərici 4,5% olursa, 0,3% ondan 30 dəfə azdır. 15 dəfə azdır, üzr istəyirəm. Yəni bu, hətta neftimiz olsa da belə, biz MDB-nin orta göstəricisindən 15 dəfə aşağı göstərici ilə 2011-ci il yekunlaşdırdıq. İlin sonunda gördünüz nə baş verdi? Yəqin ki, bütün bunlar dediklərim həm də bu təbliğat vasitələrində istifadə oluna bilər. İlin sonunda baş verənlər ondan ibarət oldu ki, şəhid ailəsində pensiyalar 150 manatdan 165 manata qalxdı. Qaşqırın məcburi köşkünün, daha doğrusu, çörək pulu 15 manatdan 16 manat 50 qəpiyə artırıldı. Yəni bu hakimiyyətin bizim sosial cəhətdən ehtiyacı olan təbəqəyə və Azərbaycan uğrunda mübarizə aparan övladını şahid vermiş ailəyə münasibətinin göstəricisidir. Ki bu qədər qiymətlərin artdığı bahalaşma bir dövründə cəmsi 15 manat onların pensiyasının artması ilə bağlı. Mən müəllimləri deyirəm, həkimləri deyirəm. Yəni həqiqətən də mən hesab edirəm ki, 2011-ci bizim itirdiyimiz illərdən biri oldu. Həm siyasi baxımdan, həm iqtisadi baxımdan. Mən bir yaxınlarda təhsillə bağlı bir təqdimatda iştirak elədim. 2011-ci ilin yekunlarına görə Azərbaycan məktəblərində 20% atestat almayıb. Təxminən 20% atestat alıb sənədlərini universitetə verməyibdir. Sənədlərini universitetə verənlər 38% 0 balla 100 bal arasında göstəriciyə nail olubdur. 78% göstəricisi artıq bəllidir. 21-40 üstə gəlir 38-78. 78% Azərbaycan gənci əmək bazarına orta təhsillə girir. Öz aşağı səviyyəli orta təhsillə. Və bununla biz Azərbaycan gəncləri üçün məşğulluq proqramı elan edirik. Bununla biz Azərbaycan gəncləri ilə bağlı strategiya qəbul edirik. Budur gəncliyin vəziyyəti. Yəni bu göstəricilərə malik olan gəncliyin mənzillə bağlı, işlə bağlı, təhsillə bağlı çox ciddi problemləri var. Hələ mən indi o digər tərəflərinə getmirəm, deyirkərlərlə ilə əlaqədar pay məsələsinə. Və üzr istəyirəm ifadəmə görə tutamırlar. Deyirlər ki, 100 min iş yeri açmışıq. Heç olmasa bir barmaqla sadalasında 5 dənə müəssisənin adını ki, 5 dənə müəssisə
bu iş yerleri açılan yeni mühendisler yoxdur. İnandırım sizi ki yoxdur. Ben bütün hesabatları aktardım, orada 5 yeri mühendisler tapa bilmedim ki. Evvelen yeni hesabatlar oldu ki, hansısa bir Gilan Holding gibi bir Şiraz orada açılıbdı, haradasa bir belki Gipsal hesab oldu. İndi o da yoxdur. İndi o da yoxdur çünkü 2011-ci il əslində bu hakimiyyətin Süladır biznesinə bağlı aidatlarının demək olar ki, bir millər arasında qeyri-sağlam rəqabətindən müharibəyə keçirildi oldu. Və 2012-ci ildə onlar arasında çox böyük müharibə olacaq, görərsiniz. Çünki ölkədə azad biznes qalmayıb. Səbəb dedi ki, ölkəmiz azad olmadı, amma iqtisadiyyatımız azad olmadı. Azad biznes qalmış. İndi hətta öz aralarında elə bir müharibə gedib ki, Akorda da Azərbaycanda iş tapırlar. Göndərirlər, getsək Gürcistanda işlə. Çünki artıq Kiran Holding var, Azinko var və Paşa Holding var. Və artıq onlar arasında çox münasibətlər həm neft gəlirlərindən daha çox pay almaq üsulunda, həm bircə vəsaitlərindən daha çox sifariş götürmək üsulunda. Bu münasibətlər artıq da mübarizə səviyyəsində deyil, inandırım sizi ki, müharibə səviyyəsindədir. Ona görə də bu proseslər gedir və mən hesab edirəm ki, getdikcə də güclənəcək. Ən azı mənim müşahidələrimə görə 2012-ci ildə həm bu iqtisadi sektorda gedən bu müharibə öz nəticələrini verəcək. Yəni sözün hər gün mənasında müharibə gedir onlar arasında. Və bu müharibə öz nəticəsini verəcək. Orada yeni bir biznes elitasının gəlməsi, başqalarının sıxışdırıb çıxarılması, bunlar hamısı çox ağır proseslərdir. Və hakimiyyət üçün də müəyyən çətinliklər, arzu olunmaz məsələlər ortada qoyacaq. Hesab edirəm ki, 2012-ci ildə Azərbaycanda İndi müəyyən təşəbbüslər var, həm Avropa tərəfdaşlıq proqramı çərçivəsində, həm digər beynəlxalq təşkilatların Azərbaycanda demokratiya uğrunda təklif elədiyi proqramlar çərçivəsində çox ciddi təşəbbüslər var. Yəni Azərbaycanda o təşəbbüslərlə 2012-ci ildə müəyyən dəyişiklər etmək məcburiyyətində qalacaq. 2012-ci il Eurovision ilidir. Bu ildə yəqin ki, müəyyən dəyişikləri biz görəcəyik, yəqin ki, ona görə deyirəm ki, başqa alternativlər yoxdur. İstəsələr də, istəməsələr də, nə qədər çox pul xərc istəsələr də, gedib xaricdə özlərinin reputasiyasını yaxşılaşdırmaq üçün müxtəlif adlarda tədbirlər keçirsələr də, onlar həm viza liberallaşmasına getməlidirlər, həm siyasi liberallaşmaya getməlidirlər. Başqa bir mümkün deyil. Çünki Eurovision yalnız mədəni tədbir deyil, həm də siyasi tədbirdir. Və beynəlxalq səviyyədə bundan bağlı çox ciddi hazırlıqlar gedir. Beynəlxalq ictimaiyyət Azərbaycandakı vəziyyəti diqqət mərkəzində saxlayır və mən çox arzulayıram ki, tez baş versin, amma inanıram ki, yəqin ki, ən gec mart ayında Azərbaycanda siyasi məhbuslar, vicdan məhbusları, yəqin böyük bir hissəsi və bizim dostlarımız Arif bəy, Tural bəy başda olmaqla, Ərif bəy başda olmaqla azadlığa çıxacaqlar və Allah bunu daha da tezləşdirsin. O baxımdan bu proseslər də gedir, yəni bu proseslər, bunlar bizə bundan əlavə özünüz görürsünüz, ziyalılar forumu var, gənclər fəaldırlar, cəmiyyətdə də proseslər gedir. Yəni biz bunların hamısına hazır olmalıyıq. Biz fəaliyyət istiqamətlərini müzakirə edirik. Və mən inanıram ki, hazırıq və elə burada o yeni köhnə sədrlərin iştirakı da onu deməyə əsas verir ki, və indən belə daha yaxşı əhvalıqı ilə biz bu işi boynumuza götürəcəyik. Hə, yekunlaşdırıram burada və mən yekunda nə demək istəyirəm? Bilirsiniz ki, partiyanın gözlənilən qurultayı ilə bağlı vacib məsələlərdən biri də onun nizamnaməsinin və proqramının təkmilləşdirilməsi, müasirləşdirilməsi məsələsidir. Ona görə biz bir neçə dəfə görüşmüşük, müzakirə aparmışıq. Yekunda demək istəyirəm ki, siz də əgər hər hansı bir təklifə həm proqramla bağlı, həm nizamnamə ilə bağlı maliksinizsə, çox xahiş edirik ki, partiya qurultayının vaxtı da bəllidir, qısa bir zamanda onu bizə təqdim edəsiniz. Elektron variantı da göndərə bilərsiniz, yazılı şəkildə gətirib qərargahda saxlaya bilərsiniz ki, biz yaxın zamanlarda yığışıb partiyanın nizamnaməsini və proqramının yekun variantını müzakirə etmək niyyətindəyik. Hər birinizə bir daha təşəkkür edirəm, uğurlar arzulayıram. Çox sağ olun. Çox sağ olun, Səfa bəy. Söz Səfavət Sultanlıya verilir. Hazırlaşdıq, Vali Hümmət oğlu. Çox sağ olun.
Ben de burada bir daha burada hansı ki Sabah Partiyası'nın 2013 yılı faaliyetiyle bağlı bir sıra teşkilatlarımız var, konkret teşkilatlarla teşkil eden. Biz burada Azerbaycan'da köklü demokratik değişiklikler isteyen bir partiye kimi ve hemen partiyanın gençler teşkilatı olarak hesap edirik ki bütün karşımızda duran prosesleri tezleştirmeliyiz ve bu tezleştirme de hakimiyetin değişikliğinin tezleştirmesi için hesablanmalıdır. Biz burada çok cemiyette de, mətbuatda da, daima çıxışlarımızda belə fikir əsaslandırırız ki, arzu edirik ki, siyasi məhbuslarımız azad olsun. Ama köklü değişikliği isteyen bir ülkede bunu arzu edemirler. Bunu aslında bütün köklü değişikliklerde biz avtoriter rejimlerde gördük ki, esas şuarlardan biri hemşire daima siyasi məhbusların azad olunmasıyla bir yerde seslenir ki, azad siyasi məhbuslara azad olabilirsin. Bu, həmin köklü dəyişiklər, mitinglərdə, kütləvi aksiyalarda tələb eləmək lazımdır. Mən hesab edirəm ki, Müsavat Partiyasının məclisi də bununla bağlı konkret mövqe qoymalıdır. İkinci bir tərtibə Müsavat Partiyasının uğurlarının təsadüf elədiyi 2000-ci il, 2003-cü il və 2005-ci il seçkiləri dövründə. Bunu mən hesab edirəm ki, həmin dövrdə Müsavat Partiyasının bir sıra sahələrdə daha, deyək, araştırmacı bir komissiyalarının fəaliyyəti, aktiv şəkildə fəaliyyət göstərməsidir. Bizim həmin dövrdə xatırlayırıq, biz yenicə gəlmişdik onda partiyaya. Həmin dövrdə təhsil sahəsində, tibb sahəsində, iqtisadiyyat sahəsində və digər səhiyyə sahəsində Müsavat Partiyasının komissiyaları işləyirdi. Və demək olar ki, çox aktiv şəkildə məsələlərə reaksiyalar verirdi. Və biz təklif edirik ki, həmin komissiyaların fəaliyyəti yenidən bərpa olunsun və bu fəaliyyət proqramında öz əksini tapsın. Bundan ibarətdir ki, Azərbaycanda baş verən bütün sahələrdəki prosesləri, problemləri həmin komissiyalar birbaşa araşdırsın və Müsavat Partiyası adından bunu daima gündəmdə saxlasın. Mən təklif edirəm ki, bundan başqa regionlarla iş üzrə yeni bir Müsavat Partiyası özündə komissiya yaradılsın və biz gənclər olaraq burada rayon təşkilatlarının sədrləri və fəallarının iştirak edəsini nəzərə alaraq və belə bir təşkil edən məclisə müraciət edir ki, bu ilin ilk ayında qurultaydan öncə müsavatçı gənclərin ümumi forumunu çağırıb Müsavat Partiyasının başqanı ilə görüşün təşkil eləmək üçün və bu həm də ona yararlı olacaq ki, müsavat gəncləri regionlara da fəallaşması üçün bu addımı atmaq lazımdır. Biz burada müraciət edirik rayon təşkilatlarının sədrlərinə ki, həmin biz razılaşdırdığımız təyin olunsun, bir gün təyin olunsun və bununla bağlı müsavatçı gənclərin regionda fəaliyyət göstərən müsavatçı bizim təəssüf keçmiş olan gəncləri bir yerə toparlayaq və bununla geniş bir müsavatçı gənclərin forumu keçirilir. Bununla bağlı işlər iş görmək üçün təşkilat komitəsi yazılmanı təşkil edirəm və hesab edirəm ki, bu çox xeyirli olar. Bundan bağlı biz istəyərdik ki, buradakı sədrlərin mövqeylərinin önünə biz sonuncu dəfə konferanslara gedəndə rayonlarda çox güclü aktivlik gördük. Biz təsəvvür edəmədiyimiz dərəcədə aktivlik var idi. Ağsu təşkilatında, Qobustan təşkilatında kifayət qədər olmasa da, amma böyük faiz hesabı ilə gənclər orada təmsil olunurdu. Mən bir daha təklif edirəm ki, bu məsələni xüsusilə diqqətdə saxlayaq, Müsavat Partiyasının mərkəzi də və regionlar da bu məsələ ilə xüsusi işləsinlər və gənclərin geniş bir forumunu çağıraq və bizim əsas təklifimiz bunun üzərində qurulur və hesab edir ki, bu digər proseslərə də öz tövbəsini verəcək. Digər bir məsələ qurultayla bağlı məsələyə münasibət bilmək istəyirəm. Biz yenə o məsələyə münasibət bilirəm ki, bütün prosesləri tezləşdirmək lazımdır. Hətta bu qurultay məsələsində mən hesab edirəm ki, 3-4-də bu
düz ola bilər. Ona görə fevral ayının ortalarında da bunu eləmək olar və hesab edirəm ki, bu realdır. Artıq bizim rayon yaşadıklarının konferansları büyük əksəriyyətdə keçirilir və yaxın bu ayın axırına qədər də bir neçə rayonda keçirilir. Mümkün olanlar biz fevral ayına qədər yekunlaşdıra bilərik. Qaldı ki, burada qeyd olundu mitinglər məsələsi həqiqətən. Biz bir daha qayıdıq o məsələyə. Həbsdə olan insanların azadlığını arzulamaqla artıq qutarmaq lazımdır. Onların azadlıqlarını tələb eləmək üçün biz aksiyalara müraciət eləməliyik və aksiyalar keçirməliyik. Bununla bağlı yaxşı olardı ki, partiya özü konkret məclis qərar versin ki, bununla bağlı hansı addımları atmaq olar. Təşəkkür edirəm bir daha. Çox sağ olun, diqqət edin. Birazcık ara verelim, yeni tertiplerle başkanın onu təqdim eləsin, sonra davam edelim. Problem kifayət qədər aktual problem. Yaxşı, problem. İsa Bağlı. Mən hesab edirəm ki, adaşımın ad günü olduğunu bilmirəm. Həm ad günü münasibətindən, həm təbrik münasibətindən təbrik elədik. Həbibullah Manaqlı. Həbibullah bəyə eşq olsun. Sağ olun. Həmişə qəbul edin. Aydın Ələkbərov. Uğurlar olsun size. Sağ olun. Barışlı ve həbsdə olan dostumuz vicdan məhbusu Tural Abbaslı. İlk üç gün bundan qabaq internet səhifələrində mən belə də Arzu bəyin yerləşdirdiyi bir fotorolik var idi. 93-cü ildə Milli Məclisdə gedən məhkəmə prosesi ilə əlaqədar. Düzün sözü biz o epizodları ayrı-ayrı vaxtlarda, elə o vaxtlar izləmişdik. Bizim qənaətimiz o vaxt biraz başqa cür olub. Şəxsən mənim həmin gün onu bir daha təkrar izləyəndən sonra o qənaətə gəldim ki, bəzi məsələləri mənim əvvəldən bildiyim bəzi məsələləri açıq demək lazımdır. Hələ o vaxt, o İsa bəyin çıxışından sonra ki, sizin Azərbaycan xalqının başına gətirdiyiniz bəlaları görmək üçün ən yaxşı yer həbsxanadır. Ondan bir 10 il sonra mən demişdim ki, əgər İsa bəy o tarixi çıxışını eləməsəydi, bəlkə müxalifət Azərbaycanda indi öz ibtidai icma dövrünü yaşayırdı. Və mən o rolikə axıra qədər bir də bugünkü yaş səviyyəmdən analiz elədim. Və qərara gəldim ki, bir çift qənaətimi sizinlə bölüşüm. Və mən onu bütün dostlarımıza imkan olan qədər göndərdik, çalışacaq ki, onu hamıya çatdıraq, bir də ona baxmaq lazımdır. Talih elə gətirib ki, mən o vaxt Aydın Məmmədov vasitəsilə nümayiş komitəsinin üzvü olmuşam meydan vaxtı. Və mən o vaxt müzakirələrə o qədər indiki qədər qatılmasam da orada və ondan sonraki dövrlərdə, Sitsuhda, Duhda, Dem Kongresdə müxalifət liderlərini və müxalifət özünü sayan insanların bütün hadisələrlə münasibətlərini dinləmişəm, mövqə bildirmişəm və araşdırmışam.
Ve sonra o meydan hareketi muhtarandan sonra o mübarizanın neticesinde 92. yılda muhalefet kuvvetleri hakimiyete geldi. Ve mene ile geldim ki tekce 93. yılda mübarizde Heydar Aliyev'in hakimiyete gelmesiyle alakadar değildi. Ve her iki tarafta olan ister iktidarda ister o bizim muhalefette olan insanların elinden geleni dediler ki hakimiyete bir neferin yolunu kesmek lazımdı. Ve məhz İsebey'in hakimiyete gelme yolunu kesmek için Heydar Aliyev'i her iki taraftan işleyenler oldu, kurdular, onu hakimiyete getirdiler. Siz bilirsiniz ki Suret Hüseyinov hadiselerinin ilk mənbəyi o vaxt AXC İcraiyyə Komitəsinin sədri Fəraz Quliyevin bəyanatı ilə əlaqədar olub. O Suret Hüseyinov'u xalq düşmən adlandırıb. Onda biz de Qarabağdaydıq. Mardakı Dağlıq Qarabağın 40% idi. O Mardakı şəhəri götürülmüşdü. Və orada ermənilər ağ bayraqlarla sərhədi keçirdilər ki, xahiş edirdilər ki, bizi kömək eləyəkin Qarabağdan çıxaq. O proseslere baş verenden sonra hem İsebəyin hakimiyyəti gəlməyin qabağını aldılar, hem de İdar Aliyevin hakimiyyəti gəlməyini təmin edirlər və proseslər bizi dünkü günə gətirib çıxardılar. Mənim bu yada salmaqla məqsədim oldu ki, mən o variantları indi də görürəm. Mən indi də görürəm. İctimai palata var. Mən məsələn oradakı vəziyyətlə o qədər də razı deyiləm. Mən orada İctimai Palatanın ilk iclaslarının birində İctimai Palatada iştirak edən dostlarımız bilir. Mən orada bir təklif elədim. Təklif elədim ki, müsavat məclisinin üzvü olmaq parlamentə düşməkdən çətindir. Və təklif elədim ki, İctimai Palataya da üzvü olan adamlar elə çətinliklə qəbul olunsun ki, və 1992-91-ci ildə AXC-nin hakimiyyəti dövründə olan açıq qapı siyasəti olmasın. Sonra ikinci bir məsələ, biz cəmiyyət içərisində çox olduğumuza görə bilirdik ki, bu iqtidarı ən çox narahat edən kütləvi aksiyalar vasitəsidir. Və 2 aprel hadisələrində biz hazırlaşan vaxt bir hakim dostumuz var, oturduq ona söhbət edirdik, gecə zəng eləmişdi. Dedi, bizi icra başçısı yığmışdı, ağzı dili söz tutmurdu. Dedi ki, hakimiyyət əldən gedir. Bəs müxalifət qalxıb, ərəb ölkələri belə elə var. Biraz davam eləsiniz, bunlar hamısı qaçıb gedəcəklər. Amma çox təəssüf olsun ki, bizim İctimai Palatada o kütləvi aksiyaların keçirilməsi ilə əlaqədar olan təkliflərimiz dəstək qazanmadı. Mən orada təklif eləmişdim ki, bir aya 15 gün müddətinə kütləvi aksiya keçirmək olmaz. Onu biz ideoloji əsaslarını hazırlamalıyıq. Mən 4 ay vaxt istəmişdim. Orada Azərbaycan xalqına müraciət və həmdə o sənədləri mən Koordinasiya Şurasına təklif edir. Gündəliyə çatmayacaq zamanı. Yox, qutarıram burada. Yaxşı qutarıram. Ona görə sabah. Mən elə hesab edirəm ki, İctimai Palataya hər partiyadan bir nəfər üzv məsələsi doğru deyil, biz onu dəstəkləməli deyilik. Çünki mən razıyam, o fikrimi daha dəqiq çatdırmaq üçün mən razıyam. Bu sədə iqtidar yönümlü olan hər hansı partiya başda sədri olmaqla bu iqtidarın kursundan istifa verir, İctimai Palataya gəlirsə, onu qəbul edə bilərik. Amma partiyaların müəyyən bir hissəsi iqtidarda, müəyyən hissəsi parlamentdə, bir hissəsinin gəlib İctimai Palatada oturulması bu vəziyyətə uyğun deyil. Ona görə mən burada deyirəm ki, mən mütləq Leyla xanımla Vaqif Hacıbəyliyə səs verəcəyəm. Amma orada 13 nəfərin hamısına səs vermək o qədər də mənim fikrimcə vacib deyil. Bir dənə də önəmli məsələ deyim, Azərbaycan müxalifətində önəmli figurlardan biri. Cəmiyyətin qızıqlandırıcı məsələlər olur, müzakirələr olur, cəmatin içərisində çox olur. Mən çox təəssüf edirəm ki, həmin adamın adını burada çəkmirəm, ola bilsin, səhər orada çəkəcəm. Ki, deməsinlər ki, müsafadın məclisində belə qeybət olur. O cəmiyyətin qəbul eləmədiyi müzakirələrdə, qızıqlandırıcı məsələlərdə hər dəfə isə mənə hansında baxsa dediyi bir sözdən misal gətirir. Öz fikrini gücləndirmək üçün. Bu da məni çox narahat edir. Məsələn, mən də belə bir 43-də müstəqilliyə, bunu ilə də qurtarmaqın cümləsi. Müstəqilliyə haqqında qol çəkəndə, mən qəzetlərin birində təklif eləmişdim ki, privatikada olan müstəqilliyə haqqında qol çəkənlər, bir də Sovet ordusunda xidmət eləmək istəyən, imtina edənlər hamısına milli qəhrəman vermişdilər. Mən o vaxtlar mətbuatda təklif eləmişdim ki, həmin o 43 dəfərə milli qəhrəman verilsin, amma indi bu gün o fikirdə deyiləm. Əgər sən o vaxt bu haqqda qol çəkmişsənsə, müəyyən fəaliyyətlə olursa, bu qalan 20 il müddətində iqtidarın yanında olmuşsansa, demək o fikirdən, bu fikirdən imtina eləmək olar. Mən bir də təklif edərdim ki, hər dəfə İctimai Palatanın iclasından bir gün qabaq
bir gün qabaq Şimali Palatanın üzvü olan nümayəndələrimizlə rəhbərlə görüşsün. Biz kursumuzu müəyyən edək ki, orada biz hansı təklifləri, hansı təkliflərini keçirdik. Və mən axırıncı iclasda da bir dənə təklif elədim ki, əhali bizdən soruşur ki, niyə İctimai Palata gündəliyinə kütləvi aksiyalar məsələsini çıxardı. Çox təəssüf ki, cavab vermədilər. Kütləvi aksiyaların keçirilməsi üçün analitik və yaxud ideoloji mərkəzin yaradılması haqqında Müsavat Partiyası tərəfindən mənim verdiyim fikirləri qəbul eləmədilər, təklifləri qəbul eləmədilər, alınmadı. Yəni, bu məsələlərin üstündə işləyirik. Biz çalışmalıyıq ki, bu istiqamətdə Müsavat Partiyasının kursunu hazırlayaq və onu İctimai Palatanın izləsində keçirdik. Namik Bey söz vermemiştim. Valih Bey'in dediği meseleyle bağlı bir fikrimi bildirdi. Başkan burada çıkış elədi ve mövqeyini bildirdi ve Müsavat Partiyası'nın başkanı. Ben karşı edelim ki bu meseleyle Valih Bey, siz de təşkilatçının kocaman üzerinden biri gibi. Təbii ki, herkesin özünün fərdi çıkışı olabilir. Ama dedi ki, koşumuz geldi veya gelmedi. Burada konsensus var, razılaşmalar var ve ümumi gelecek fəaliyyəti nəzərə alarak, mübarizəni nəzərə alarak karşı şey edelim ki, herkes başkanın dediği o tezisi kabul eləsin ve biz hamımız heyli mövqeden çıkış edilmeden çıkış olsun. Söz buyurun başkan. Ben düşünüyorum ki, Arzu Bey, Aydın Bey'e erkip çatır bir xətrindeydi. Ben de Valeh Bey'e erkip çatır söz deyim. Ancak Arzu Bey beni qabaqladı. Valeh Bey evvelcə deyir ki, burada deyildi ki, 13 nəfəri de səs verək. Deyir, ben Leyla Hanım'la Vakif Bey'e səs verəcəm, ancak 13 nəfəri yok. Sonra da axırda deyir ki, İctimai Palatanın yığıncağına və belə tədbirlər keçirək, orada siyasi partiyanın kursunu bilək. Kursu bilək neyə gedəcəksən, əleyinə gedəcəksən. Yəni, mən axı deyir ki, biz orada əksəriyyət müsavatçıdır, cəhbəçidir. Yaxşı, müsavatçıların cəhbəçindən irəli düşmək, onların seçək qaydından sonrasında. Mehriban Vəziri, Zəfər Gülyevi, Hacı Yılqarı, Aqil Səməd Bəyli, digərlərini xahiş edib gətirmişik Koordinat Şurasına. Ölkənin iki aparıcı qəzisini, Azadlıq qəzisini və Yeni Müsavat qəzisinin baş redaktorlarını gətirmiş görə ki, İctimai Palatanın bu qəzisdə bir yerdə olsunlar. Bu qəzisdə İctimai Palatanın maraqları təmsil edəsinlər. Kiminsə Azadlıq qəzisindən xoşu gəlməyə bilər, kiminsə Yeni Müsavat qəzisindən xoşu gəlməyə bilər. Acaba kimse inkar edebilir mi ki bu iki gazet ülkenin aparıcı gazetleridir? En çok satılan, en maraqlı yazılar gedən, en prinsipal mübarizə aparan ve ictimaiyyəyə en çok təsir edən iki gazetdir. Bunu inkar edebilirsiniz mi? Ve bu iki gazet bizden olmalı yoksa yok. Ona göre de yani orada 13 nəfərin arasında demək olar ki təsadüf adam yoktur. Müəyyən konsensusu, müəyyən müzakirələrin nəticəsində formalaşdı o heyət. Və eləcə də 13 nəfərdən əlavə, Arzu Bey deyir ki, bəlkə o adamları qeyd olsun, Koordinat Şurasının üstü. Mənə ehtiyac yoxdur, sabah İctimai Palatanın sessiyasında o adamların hər biri bir-bir təqdim olunacaq və iştirakçıları da tanıyacaqlar ki, kimdən söhbət edir. 13 nəfər Koordinat Şurasının üzvləri, üstəgəl Leyla xanım, üstəgəl Vahid Hacı Bəyliyə rahat şəkildə mənə yəni bir səs verə bilərik. İki də hələ yerimiz qalır, orada da namizədlərin biz də deyəsən. Əli Orucov da namizədliyi geri götürür. Qələndər Muxtarlı yaxşı namizəddir, bayaq dediyim. Rafiq Manaqlı haqqında müsbət fikirlər var. Yəni ki, seçim imkanları var da, bir daha diqqət edəcəksiniz inşallah. Hər halda sabah hamının, kim ki İctimai Palatanın üzvüdür. Üzvü olmayanlar fahiş edirəm, özlərinə əziyyət verməsinlər, çünki onu da burada yer çatmır. Üzvü olanlar mütləq gəlsinlər və Valeh Bey demişken partiya kursuna uygun şekilde mövqe bildik. Namit Bey, Hazır Bey'in çıkışını söz verilir. Hazırlaştık, Yeşat Paşa soruyor. Namit Bey'in çıkışları için dağılmıştır. Hem de çıkış partiya kursu hakkında güzel tenkili çıkışlar ediyordu. Hamınızı salamlayıram. 13 yıldan sonra yeniden deponiye çıkabildim. İsa Bey'in çıkışından da gördük ki, bu il bizi çok ciddi meseleler meşgul edecek. Ona göre de ben fikirleşirim ki, bugün burada ne etmeli sualına cevap vermek lazımdır. Benim ne etmeli sualına iki variant cevabım var. Birinci variant, 2013. ili gözlemek, demokratik seçki geçirmek ve halkın
qüvvəsilə hakimiyyətə gəlmək. Mən möcüzələrə inanmıram, Azərbaycanda heç vaxt seçki yolda hakimiyyətə gəlmək mümkün deyil. İkinci variant, xalqın gücü ilə xalq hərəkatını qaldırmaq, oyatmaq və xalqın gücü ilə demokratik qüvvələrin hakimiyyəti gəlməyin təmin eləmək. Buradan ikinci sual çıxır. Necə etməli? Əsas məsələ budur, necə etməli? Mən bütün məclis üzvlərinə xahiş edərdim ki, ancaq bu məsələ barədə çıxış eləsinlər. O bizim məsələlərə hər yanda danışmaq olar. Burada müsavatın qaymaqları yığışır. Necə etməli ki, bu xalqı qaldırıb bu iqtidarın əleyhinə mübarizəyə çağırmaq? Gördünüz ki, müəyyən çıxışlardan deyir ki, hamı bütün xarici ölkələr deyir ki, siz özünüz etməlisiniz. Heç kim gəlib bizdən ötəri xalq hərəkatını qaldırmayacaq və yaxud inqilab eləməyəcək. Biz eləməliyik. Bu inqilab, bu hərəkatı qaldırmaq da müxalifətin üzərinə düşür. 19 ildir müxalifətdir. Biz hamımız İsa bəy başda olmaqla hamımız biz burada məsuliyyət daşıyırıq. Gəlib burada rahat oturmaqla deyil. Burada fikirləşmək lazımdır ki, nə etməli, ağla buradan üstündür, bəlkə kimsə nəsə bilir. Hamı bunu təşkilatlarla məsələ müzakirə olmalıdır ki, necə etməli? İqtidar bilirsiniz ki, hələ Əli bəy Hüseynzadə deyirdi ki, türkləşmək, avropalaşmaq və islamlaşmaq. Biz alabalbaq türkləşmişik. Bəlkə də artıq dərəcədə islamlaşmışıq, amma avropalaşmamışıq. Avropadan ancaq bizim moda, qiyafət götürmüşük. Amma qafamız isə hələ avropalı deyil. Bunu da nəzərə almalıyıq. 89-cu ildə ilin xalqı olan xalq bu illərin indi çox pis vəziyyətdədir. Mən deyərdim ki, hələ o vaxt qəzetlər yazılış Azərbaycan xalqı manqurtlaşıb. Mən deyərdim, xeyr, indi Azərbaycan xalqı daha çox manqurtlaşıb. Azərbaycan televiziyası gecə gündüz Azərbaycan xalqının beyninə yuxu gətirici elə bir verilişlər təşkil edir. Ancaq show biznes, bir də ki, seriallar verir. Bu vasitəsilə xalqı elə bir yuxuya verir. Bizdə ikinci bir məsələ milli birlik də hələ də yoxdur. Danışırıq, müxalifətin birliyi üç ictimai palata yaranıb, lakin tam müxalifət də hələ orada formalaşmır. Bu tərəfdən də yerli varlıq məsələsi o teatrlar, Rəsul Quliyevin namizədliyini verməklə yenə də xalqı qaçaramaq ideyasını ortaya qoyurlar. Xalqın maddi vəziyyəti də yaxşı deyil. Özünüz bilirsiniz ki, maaşları cəmi 10% artırıb, lakin bu xalqdan heç bir xalq əyəqə durmur. Əhalinin 90-95% bu iqtidardan narazıdır. Amma onun heç 5-10% küçələrə çıxmaq istəmir. Ancaq sağ olsunlar ki, tələbələrin müəyyən bir hissəsi bu hərəkətə qoşulur. Xalq hərəkatını qaldırmaqdan ötəri tələbə hərəkatını qaldırmaq lazımdır. Tələbə hərəkat, bütün dünyada gördüyünüz kimi bütün hərəkatları, xalq hərəkatını qaldıran tələbələrdir. Tələbələr arasında işi gücləndirmək lazımdır. Mən təklif edirəm ki, demək, bu məsələləri qaldırmaq üçün bir də maliyyə məsələsidir. Bəlkə də əsas məsələlərdən biri maliyyədir, müxalifətin də maliyyə məsələsi çox aşağıdır. Ona görə də insanlar arasında şuurlarda inqilab vaxtı ilə deyildiyi kimi, şuurlarda inqilab olmalıdır, milli birlik yaranmalıdır, mümkünsə Azərbaycanın müxalifətin bir televiziyası olmalıdır ki, bu televiziya vasitəsilə insanlara öz fikirləri çatdıra bilsin. Bir də maliyyə məsələsi, yəni kim gücü varsa müxalifətə maliyyə cəhətindən də kömək etməlidir. Ancaq bunları etdikdən sonra mən inanıram ki, xalq hərəkatını ayağa qaldırmaq olar. Diqqətinizə duyuyor, sağ olun. Mən bütün məclis üzvlərinə xahiş edirəm ki, ancaq bu məsələ, necə etməli məsələsi barədə çıxış eləsinlər. Sağ olun. Sağ olun. Elxan Paşasov və sonuncu çıxışımız Tarif Əliyev hazırlaşsın. Təklifə söz verəcək. Təşəkkür edirəm, hörmətli başqan, hörmətli sədələr, hörmətli məclis iştirakçıları. 2012-ci ildə sizə bütün arzularınızı çatmağa inşallah arzu edirəm. Həbsdə olan bütün qədərşar insanları tezliklə bizimlə bir sırada olmağı diləyirəm. Buradakı Sabir bəyin fikirlərini mən Yeni Müsavat qəzetindən 22 yaşına və 5000-ci sayına təbrik kimi qəbul edirəm. Hər halda hesab eləmirəm ki,
o daxildən gələn hansısa bir qəzəbin, hirsin nəticəsidir. Bir dostyana hər halda bir fikir kimi də səciyyələndirmək olar. Unutmayaq ki, Yeni Müsavat qəzeti bu illərdə uzun illər, az qala bir 20 ilə yaxın hörmətli başqanımızın təsisçiliyi ilə davam edib və qəzeti tam eləyəndə biraz da başqana o iddianla pay düşür. Gəlin bu məsələdə biraz ədalətli olaq. Həbsdə olan qardaşlarımıza azadlıq diləyirik və həbsin nə qədər ağır olduğunu onlar, onların yaxınları daha yaxşı bilirlər. Rauf Arifoğlu bu qəzetin baş redaktoru kimi iki dəfə məhbus həyatı yaşayıb. Ona da uzun illər biz azadlıq istəmişik. Bu məsələləri də unutmamalıyıq. Bugün də nə qədər barışmasaq, ola bilsin ki, mənim özümün də barışmadığım məsələlər ola bilər şəxsi fikrimdə. Amma ümumilikdə İsa bəy dediyi kimi, bu qəzetin ümumiyyətlə az sayılı müstəqil qəzetlərin, müstəqil fikrin daşıyıcısı olan mətbu orqanların mövcudluğuna görə biz həm də bəlkə də şükranlıq eləməliyik. Çünki bundan da daha pis ola bilər bu mövcud şəraitdə. Unutmayaq və elə günümüzdə yaşananları bir anlıq xatırlayaq, göz önünə gətirək ki, Nobel mükafatının bir addımlığında olan Rafiq Əliyevin, onun ziyalı həmfikirlərinin iclas zalında toplaşmasına icazə verməyən hakimiyyətlə uzun illərdir, həm də müstəqil qəzetləri, müxalifət qəzetləri mübarizə aparırlar. Bu, keçmiş olsun deyirəm, hər halda mən də öz fikirlərimi bildirdim. Biraz da danışarkən gələk, reallığa biz nəzər alaq. Mən bayaq orada bir fikir bildirəndə sadəcə onu demək istədim və dedim də ki, qarşımıza qoyduğumuz məsələlərə nail olmaq üçün 2012-ci ilin fəaliyyət proqramında əksini tapan müddiaları həyata keçirilməsi üçün biz siyasi düşərgənin qarşı tərəfin digər deməli düşərgəsi ilə oturub danışmağa çalışmalıyıq. Əgər danışmaq istəmirlərsə öz işləridir. Hər halda biz cəhdimizi göstərməliyik. O həm də biz həm də onu bilirik. Küll alanda ona əminlik ki, ölkədə inkişaf milli barışdan keçir. Hakimiyyət deyir ki, ölkədə milli barış var, amma bunun olmadığını biz ki bilirik. Biz çalışmalıyıq ki, ən azı ziyalı kəsim ona nail olmalıdır ki, ölkədə bu barış təmin olunsun. Biz digər ölkələrin azı təcrübəsindən yaxud nail olduğu uğurlarından bəhs edərkən unutmayaq ki, bizim böyük bir ərazimiz işğal altındadır. Biz unutmayaq ki, Amerikanın Azərbaycanda bir il səfir olmuş diplomatı Braiza ölkədən gedərkən bildirdi ki, mən Azərbaycanda Ərəb baharını gözləmirəm. O həm də bölgələri gəzəndən sonra bu qənaətə gəlib son sözünü dedi. O bildirdi ki, Azərbaycandan 5000 Amerika hərbiçisi Əfqanistana getmək üçün istifadə edib. Deməli, Azərbaycanın nə qarışması onların faydasındadır, nə burada başqa bir düzənin yaranması, nə də Azərbaycanda qanunlu hadisələrin olması bizim vətənpərvər kəsimin marağına uyğundur. Biz unutmayaq ki, İran bir tərəfdən Küçəyir, Türkmənçay müqaviləsini hələ gündəmə gətirir, Rusiya digər tərəfdən hər hansı bir bəhanə axtarır, qarşımızda erməni faktoru var və s. Bizə bugün vəziyyətdən çıxmaq üçün soyuqqanlı şəkildə vəziyyəti dəyərləndirib, müzakirə edib bir anlaşmaya gəlmək lazımdır. Mən fəaliyyət istiqamətləri sırasında bir məsələni də görmək istərdim, elə milli məsələdən danışmışam. Beynəlxalq münasibətlər, xarici əlaqələr barədə bölümə hörmətli arzu və hesab edəm ki, Fransa Senatının yanvarın 24-də qəbul etməyə hazırladığı erməni soyqırımının inkar qanunu məsələsi ilə bağlı Müsavat Məclisinin bir müraciəti, bəyanatı olmalıdır. Bu, təkcə Azərbaycan məsələsi deyil, Türk birliyi məsələsidir. Azərbaycan Müsavat da hər zaman Türkiyə, Azərbaycan birliyinin, Türk birliyi məsələsini önəmli sayıb. Bizim prioritetlərimizə daxil olan məsələdir. Və həmçinin Müsavat Partiyasının daxil olduğu Avropa Liberal Demokrat Partiyaları İttifaqından müraciət olmalıdır. Ümumiyyətlə, Müsavatın müttəfiqləri olan digər partiyalarla əlaqələri bu ərəfədə qurub,
onlara öz təhsil imkanlarından istifadə üçün müraciət etmək lazımdır ki, bu yanlış addıma Fransa hökuməti getməsin. Müsavat Partiyasının 100-ci il dönümü tədbirləri artıq başa çatmaq üzrədir. Hesab edirəm ki, Böyük Öndər Məhməd Əmir Əsrizadənin növbəti doğum günü ərəfəsində onun abidəsinin qoyulması məsələsini bir daha gündəmə gətirmək, həmçinin Bakıda Nizami küçəsində yerləşən İYEM Muzeyinin, onun uzun müddət yaşadığı İYEM Muzeyinin ailəsinə qaytarılması, yaxud da daha doğrusu evinin, mənzilinin ailəsinə qaytarılması, yaxud da ev muzeyinə çevrilməsi məsələsini qaldırmaq lazımdır, Bakı İcra Hakimiyyətinə müraciət etmək lazımdır. Bugün o evdə Rəsulzadənin, hansı ki Məhəmməd Əmir Rəsulzadənin nəvəsindədir bu həmin sənədlər. O evin deməli evdə Ərəb şirkətinin bu günləri yerləşməsi yol verilməz, ən azı ayıb gətirən bir işdadır müstəqil Azərbaycan dövlətinin. Kütləvi aksiyalarla bağlı burada Mustafa Bey razılaşdırmış aksiyalar.